Kanalımıza müraciət edən Nigar Hüseynova Qaradağ rayon polis arasından şikayetçi olduğunu ve törətmədiyi cinayeti işkəncə altında boynuna aldığını iddia edirdi. Nigar Hüseynovanın iddialarına göre Bakı şəhər baş polis arasında araştırma başladılıb. İdarənin mətbuat xidmətinin rəisi Eşat Hacıyev bildirib ki, Nigar Hüseynovanın iddiaları tam əsassızdır və həqiqəti əks etdirmir. Kanal 13 internet televiziyasında yayımlanan polisin işkəncəsindən sonra etmədiyim cinayeti boynuma aldım iddiaları ilə bağlı Bakı şəhər baş polis idarəsində tam və hər tərəfli araşdırma aparılıb. Nigar Hüseynova 2017-ci ilin mayın 31-də qonşusuna məxsus mənzilə əvvəlcədən əldə etdiyi açarla, qanunsu daxil olmaqla 8590 manat məbləğində pul və qızıl ziynət əşyalarını oğurlanması faktı ilə bağlı 1 iyun 2017-ci il tarixdə Qaradağ rayon polis idarəsinin istintak şöbəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 177.2.3 və 177.2.4 maddələri ilə cinayət işi başlayıb. Qaradağ rayon məhkəməsinin qərarı ilə Nigar Hüseynovanın yaşadığı ünvanda axtarış aparılarkən oğurlanan qızıl ziynət əşyalarının bir qismi aşkar edilərək götürülüb. İstintaq zamanı o törətdiyi cinayət əməlini tam etiraf edib. 2019-cu il mayın 16-sında Nigar Hüseynovanın təqsirləndirilməsinə dair cinayət işi istintaqı tamamlanaraq baxılması üçün Qaradağ rayon məhkəməsinə göndərilib və məhkəmənin hökmü ilə azadlığın məhdudlaşdırılması cəzasına məhkum edilib. Eləcə də o, əvvəllər törətdiyi digər oğurluq cinayətinə görə Yasamal rayon məhkəməsi tərəfindən 14 dekabr 2018-ci ildə Cinayət Məcəlləsinin 177.2.4-cü maddələri ilə təqsirli bilinərək 2 il müddətinə azadlığın məhdudlaşdırılması ilə bağlı hökm çıxarılıb. Qeyd olunanları nəzərə alaraq diqqətə çatdırırıq ki, Nigar Hüseynovun iddiaları tam əsassızdır və həqiqəti əks etdirmir.